Ben şüphe etmiyorum ki sizin her birinizde dövüşte galip gelme arzusu var. Eğer böyle olmasaydı siz burada olmazdınız. Bir halde ki siz buradasınız, hərbi hissedesiniz ve düşmanla yüzbe yüz ön mövqeylerde durmuşsunuz, siz gerek el edersiniz ki bu faaliyetinizi müvaffaqiyetle başa çatdırasınız. Ben eminim ki böyle de olacaktır. Sizin hamınıza can sağlığı arz edirəm, xoşbaxtlığı arz edirəm. İndi siz bura bize yakınlaşarken güzel bir mahnı ile gelirdiniz. O mahnı da sizi ruhlandırsın. Azerbaycan halkının adet ve enemeleri, zengin tarihi, zengin medeniyeti, büyük geçmişi ve ondan da güzel geleceği sizleri ruhlandırsın. Sizi daha da vatanperver etsin. Sizde dövüş ruhunu daha da artırsın. Siz büyük məsuliyyət taşıyırsınız. Mən istərdim ki həmişə bu məsuliyyətin yüksək zirvəsində olasınız. Bir daha sizin hamınıza can sağlığı arz edirəm. Döyüşlərdə uğurlar diləyirəm. Qəhrəmanlıq arz edirəm. Və hər birinizi Azərbaycan xalqının milli qəhrəmanı kimi görmək istəyirəm. Sağ olun.